Salam YouTube, Qrafon onlayndır. Bizə dəstək olmaq üçün videoları bəyənmək, kanalımıza abunə olmaq, bildirişi aktiv etmək və videoları paylaşmaq kifayətdir. Videonu izlədiyiniz vaxt ərzində ekranın sağ yuxarı küncündə bu işarəyə daxil olaraq bizim səs vermələrimizdə iştirak edə bilərsiniz. Başladıq. Bugün sizinlə keçən həftənin maraqlı xəbərləri ilə paylaşacağım. Qrafon kanalının izləyiciləri əvvəlki videolardan bilirlər ki, xəbərlərlə keçən həftə çox zəngin olub. Bu xəbərlərdən Samsungun lobi istehsalından, iPhone SE 2020-nin təqdimatından, OnePlus şirkətinin 8-ci nəsil flaqman smartfonlarından danışmışıq. Öncədən bizim səs vermələrimizdə aktiv olduğunuz üçün sizin hər birinizə dərin minnətdarlığımı bildirirəm. Bu səs vermələrin nəticəsindən məlum oldu ki, Samsungun lobiyasına skeptik yanaşırsınız. Yeni form faktoru sadə dildə desək, siz nə bəyəndiniz, nə də bəyənmədiniz. Bunun təbii olaraq qarşılamaq olar. Çünki bazara yeni form faktorlu cihazların çıxarılması heç də hamı tərəfindən yüksək qarşılanmır. Götürək elə iPhone 10-u. 2017-ci ilin sentyabr ayının 17-sində təqdim olunmuş iPhone-un yeni nəsli ilk olaraq təhlükəsizlikdə Apple şirkəti ev düyməsindən imtina edərək monoqaş Face ID sisteminə keçməsi də birmənalı qarşılanmadı. Lakin illərin keçməsi, bu monoqaşın daha innovativ olması, Face ID təhlükəsizlik səviyyəsində Touch ID, barmaq izi sistemindən üstün olması hamı tərəfindən qəbul edildi. Və həqiqi almasevərlər artıq yeni iPhone-ları monoqaşsız qəbul edə bilmir. Bunu təsdiqləmək üçün bizim iPhone SE 20 təqdim olunması haqqında olan videomuza baxmaq kifayətdir. Burada da apardığımız səs vermədə yeni iPhone-ların hamının gözləməsinə rəğmən monoqaşın olmaması çox izləyicilərimiz tərəfindən mənfi qarşılanıb. Yəni ki, Samsungun lobiyası da bazara çıxdıqdan sonra auditoriya tərəfindən qəbul olunub-olunmaması haqqında daha dəqiq nələrsə demək olar. Tədricən dünyada koronavirus bəlası çəngiməyə doğru gedir. Çin bu bəladan demək olar ki, qurtarıb. Bu da smartfonların satışının artmasına gətirib çıxarır. Fevrala nisbətən Çində mart ayında iPhone-ların satışı təqribən 4 dəfəyə kimi artıb. Amma iPhone SE 2020-nin təqdimatından sonra Çin bazarında güya bu smartfonların baha olduğu haqqında fərziyyələr gedir və güya Çinlilər bu telefonları almaq istəmir. Lakin elə Çinin özündə öncədən sifarişlərin sayı bunun tam əksini deyir. Yəni ki, öncədən sifarişin bir günündə Çindən iPhone SE 2020 üçün 340 min cihaz sifariş olunub. Müqayisə üçün deyim ki, Çinin iPhone-u sayılan Huawei P40 Pro smartfonları eyni zaman intervalında cəmi 20 min cihaz sata bilmişdi. Deməli, Çinlilər düşmən şirkətdən iPhone SE 20-ni 17 dəfə daha aktiv alır. iPhone SE 20-nin istehsalı ilə Apple şirkəti illər öncə Tim Cook'un nəsihəti nəticəsində əldə etdiyi uğuru yeniləməyə çalışır. Və görünən odur ki, Tim Cook'un bu addımı Apple-a milyardlar qazandıracaq. iPhone SE 2020 yeni gadget olsa da, bu köhnə form faktorun kaputu altında cihazların daha innovativ elementlərlə tuning olunmasıdır. Steve Jobs'un dövründə daha innovativ cihazların istehsalı demək olar ki, hər il olurdu. Lakin Tim Cook isə maliyyətçi olduğu üçün ona gələn gəlirlər daha çox maraqlıdır. Bunun sübutu kimi Apple şirkətinin 2-3 gün bundan qabaq satışa çıxartdığı təkərləri misal göstərmək olar. Tanış olun, bu yeni Apple Mac Pro-lar üçün olan təkərlərdir. Bəli, Apple yenidən təkər icad etdi. Adi görünüşlü olan bu təkərlərin adi olmayan və hətta deyərdim, ağrılı dişləməyi olan qiymətləri var. Mac Pro üçün bir dəst təkər $700 satılacaq. Yenə də müqayisə edək. Bu qiymətə iPhone XR smartfonunu almaq olar. Yəni, yenə də pulsevər Tim Cook havadan milyardlar qazanmağa hədəflənib. Amma sən ancaq tək təkərləri almaq istəsən $700 xərcləyəcəksən. Yox, əgər bu təkərləri Mac Pro dəsti ilə əldə etmək istəsən, ancaq $400-dan keçməlisən. Daha bir Mac Pro avadanlığı var. Bu avadanlığın qiymətini tərtib edənlərin başına soyuq dəyməsinə şübhə etmirsən. Mac Pro üçün yeni ayaqlar, əlbəttə ki, qiyməti cəmi cümlətəni $300-dır. Apple şirkətinin niyə dünyada ən bahalı şirkət olmasını indi anlayıram. Mac Pro üçün istehsal olunmuş və ayrı-ayrı qiymətlərə satılan dəyərsiz elementlərə baxaq. Dediyim kimi təkərlər, Mac Pro üçün ayaqlar və yeni X HDR monitorları üçün dirək. Qiymətləri isə təkərlər $700, ayaqlar $300, monitor ayaqları isə bir ədəd üçün $1000. Məncə bu avadanlıqları əlləri qızıl olan Azərbaycan sənətkarları cəmi 500 manata düzəldə bilər. Zarafatı qoyaq qırağa. Sadəcə nəyə görə belə mənasız avadanlıqların beyin partılan qiymətləri olması həqiqətən anlaşılan deyil. Zənnimcə Apple şirkəti öz alıcılarına milyarderlər kimi baxaraq onların cibinə girir. Bu mənim subyektiv fikrimdir. Siz də öz fikirlərinizi səs vermələrdə bildirə bilərsiniz.
Yadınızdadırsa, kanalımızda yayımlanan videoda biz OnePlus 8 Pro-nun təqdimatından danışdıq. Öz qiymətinə görə bu smartfonlar bomba alınıb. Ekranı 120 Hz, 865-ci Drakon, 30 W'lıq naqilsiz şarj, LPDDR5, UFS 3. Daha mükəmməl hazırlanmış fotokamera. Bir nüansı hamı deyir ki, OnePlus da cihazları bağlaşdırıb. Lakin elə deyil. Samsung, Huawei, Xiaomi, Apple bu şirkətlər cihazların qiymətini qaldırıb. OnePlus da qiyməti qaldırıb. Amma əvvəlki videolarda dedim axı, yeni nəsil 5G mobil şəbəkələri üçün avadanlıqların qiymətinin baha olması istehsal olunan smartfonların qiymətinin qalxmasına səbəb olur. Bu baxımdan OnePlus istehsal etdiyi cihazlara ən optimal qiymətləri qoyur. Buradan da onu görmək olar ki, OnePlus yox, digər şirkətlər qiymətləri qaldırıb. Qlobal təqdimatdan sonra OnePlus 8-ci nəsil smartfonlarını Çində təqdim etdi və buradakı qiymətlər daha şirin görsənir. 8 Pro-nu 763 dollara, adi 8-i isə 565 dollara Çinlilər ala biləcək. Yəni iPhone SE 2020-nin eyni konfiqurasiyasında olan qiymətə OnePlus 8-i Çin bazarına çıxarır. 763 dollar indiki qiymətlərin kəlləçaq dövründə məncə S20, Mi 10, Mi Note 10, iPhone 11-in qiymətlərinə nisbətən normal seçim sayıla bilər. Daha bir yandırıcı xəbər. Mənasız və bazarın tələblərindən qarşılaya bilməyən Lenovo şirkəti 90 W'lıq şarj avadanlığı istehsal etməyə hədəflənib. Bu 90 W'lıq şarj adapteri 4000 mAh'lik akkumulatoru cəmi 15 dəqiqəyə 100% həcminə çatdıra biləcək və sonra partlayaraq bütün evi dağıdacaq. Əlbəttə ki, bu bir zarafatdır. Bir çox başqa şirkətlər də bunu əvvəllər etməsinə baxmayaraq, kütləvi istehsaldan bu texnologiyanın istifadəsindən vaz keçib. Əsas problem də akkumulyator bateriyasının ömrünün belə ultra tez şarjın mənfi təsir göstərməsi olub. Yəni ki, Lenovo belə problemlərin həllini tapan ilk şirkət olacaq. Amma buna da mənim inanmağım gəlmir. Biz nə qədər Samsung Exynos çiplərini pisləsək də, bu prosesorlarda Samsung əjdaha pullar qazanır. İş elə yerə gətirib çıxarıb ki, qlobal CPU bazarında Samsung Apple şirkətini ötərək 3-cü yerə çıxıb. Hətta Huawei-in daha keyfiyyətli Kirin prosesorlarını geridə qoyub. Biz Exynos'u nə qədər pisləsək də, Samsung bu çiplərdə əjdaha pullar qazandıqca bu prosesorların istehsalını dayandırmayacaq. Həftənin texnoloji xəbərləri bunlar idi. Belə xəbərləri qaçırmamaq üçün kanalımıza abunə olmaq, bildirişi aktiv etmək kifayətdir. YouTube'da olduğumuz üçün sizinlə sağollaşmıram.